Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Azərbaycanda gündəlik yoluxanlar 4000-dən ölənlərə sayı 40-dan çoxdur. Qeyd edək ki, dekabrın 14-dən yanvarın 18-nədək bir neçə şəhər və rayonda sərtləşdirilmiş süsü karantin rejimi tətbiq edilir. Yoluxanların sayında azalmalar müşahidə olunmasa, daha sərt tədbirlərin görüləcəyi iddia edilir. Yəni, aprel-may aylarındakı kimi insanların 4 gün çölə çıxmasına qadağa qoyulacağı bildirilir. Oxu24.com xəbər verir ki, bununla bağlı son xəbərazda danışan tibb üzrə fəlsəfə doktoru Vasif İsmailov bildirir. Ki, tətbiq edilən sərtləşmənin nəticəsini biz 2 həftə sonra görə biləcəyik. Əgər həmin dövrdə yoluxanların və ölənlərin sayında azalma olmazsa, insanların bir neçə gün çölə çıxmasına qadağa qoyula bilər. Bunun olmasını istəmiriksə, mütləq karantin qaydalarına əməl etməliyik. Burada əsas maskadan düzgün istifadə və sosial məsafəni qorumaqdır. Əvvəl 65 yaşdan yuxarı insanlar üçün qorxulu idisə, bugün hər yaşdan olan insanlar, xüsusilə gənclər, bu xəstəlikdən dünyasını dəyişir. Ona görə də qaydalara əməl edərək həm özümüzü, həm də yaxınlarımızı qorumalıyıq. Rusiyanın Müdafiə Nazirliyi Dağlıq Qarabağda Rusiya Sülhməramlı Qüvvələri bölmələrinin mühasirə olduğu barədə xəbəri təksib edib. Rusiya Hərbi İdarəsinin yaydığı məlumatında belə deyilir. Güya Rusiya Sülhməramlı Qüvvələri bölmələrinin Dağlıq Qarabağdakı tərəflərdən hansı tərəfindəsə mühasirəyə alınması barədə məlumatlar həqiqətə uyğun deyil. Rusiya Sülhməramlı Qüvvələrinin Dağlıq Qarabağdakı bütün bölmələri həm müşahidə postlarında, həm də atəşkəs rejiminə əməl olunması monitorinqi zamanı ştat rejimində vəzifələri yerinə yetirir, deyə nazirlikdən bildirilib. Qeyd edək ki, bundan əvvəl çərşənbə günü Ermənistanın baş naziri Nikol Paşinyan Azadlıq Radiosunun erməni xidmətinə müsahibəsində Rusiya sülhməramlarının Hadrut rayonunda Azərbaycan qoşunlarının mühasirəsində olduğunu bildirmişdi. Bizim məlumatlarımıza görə Rusiya sülhməramları da mühasirədədirlər. Rabitə ilə bağlı problemlər var. Çünki ərazi baxımına kommunikasiya ilə bağlı müəyyən problemlər var. Özü də Rusiyanın sülhməramlarının da belə problemləri var və orada bizdə müəyyən böhranlı vəziyyət yaranıb, deyə Nikol Paşinyan bildirib. Müdafiə sənayesinin inkişafı ilə bağlı gücləndirilmiş iş rejimində çalışacağıq. Bu sahədə sevindirici xəbərlərimiz var. Oxu24.com xəbərinə görə bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Ankara-Niğde avtomobil yolunun açılışında çıxışı zamanı deyib. O bildirib ki, ABŞ-ın Türkiyəyə qarşı bir tərəfi sanksiya tətbiqindən sonra müdafiə sənayesinə bu sahədə önəmli xidmətləri olan Müdafiə Sənayesi İdarəsinin rəhbəri İsmail Dəmirə və onun kollektivinə daha çox dəstək verəcəklər. Biz Türkiyəyik, böyük düşünməliyik. Azərbaycan Raketsan tərəfindən inkişaf etdirilən ilk milli və yerli hava hücumuna müdafiə sistemimiz olan Hisar A Türkiyə ordusuna silahlanmasına daxil olmaq üçün testdən keçirilib. Amma bu biraz gecikdi. Səbəbi nə idi, bilirsinizmi? Xaricdən aldığımız bir hissəyə embargo qoyulmuşdu. Amma biz yerli hissəni qısa müddətdə istehsal etməyə bacardıq və nəticəyə nail olduq. Nə qədər mani olmağa çalışsalar da Hisar A mütəmadi istehsalına başlanılıb. Xeyirli olsun, deyə Erdoğan vurğulayıb. Azərbaycan-Ermənistan arasında atəşkəs olmasına baxmayaraq münaqişə davam edir. Dağlıq Qarabağda ayrı-ayrı silahlı erməni qrupları Azərbaycan silahlı qüvvələrinə müqavimət göstərməkdə davam edir. Baxmayaraq ki, müqaviləyə əsasən silahlı dəstələrə fəaliyyət göstərdiyi ərazilər Azərbaycana təhvil verilməli idi. Lakin ermənilər silahı yerə qoymayaraq partizan müharibəsinə başlayıblar. Son günlər bəzi dəstələr mühasirəyə alınıb və əsir götürülüb. İndiyə qədər onların Azərbaycan hərbiçiləri ilə toqquşmaları qısa müddətdə toqquşmalar xarakteri daşıyır. Lakin separatçıların bir çoxu sona qədər döyüşməyə hazır olduqlarını bəyan edirlər. Üç tərəfli razılaşmanın şərtlərinə görə erməni qüvvələri dekabrın 10-una dək bəzi ərazilərini tərk etməli və onları Azərbaycan ordusunun nəzarəti altına verməli idi. Müxtəlif səbəblərə görə bir sıra yaşayış məntəqələrində bu edilməyib. Bəzi hallarda tanınmamış Dağlıq Qarabağ Respublikasının ordu hissələri vaxtında mövqeləri tərk etməyi bacarmadı. Bir sıra milis bölmələri silahlarını qətiyyən yerə atmaq niyyətində olmadığını və partizan olaraq müqavimət göstərməyə davam edəcəklərini bəyan edirlər. Çərşənbə axşamı internetdə çox sayda erməni əsgərinin Azərbaycan tərəfinə əsir düşməsini göstərən çox saylı videolar ortaya çıxdı.
Videoların əksəriyyəti Hadrut bölgəsinin Çaylaqqala və Köhnə Tağlar kəndləri ərazisində çəkilib. Bir neçə gün ərzində bölgədə Azərbaycan qüvvələri ilə Ermənistan ordusu əsas qüvvələrindən ayrılmış dəstələr arasında qarşıdurmalar davam edib. Erməni hərbiçilərinin ayrı-ayrı qrupları 15 dekabrda Azərbaycan qoşunlarına təslim olmağa başlayıblar. Videoda 10 nəfərdən 50 nəfərədək əsir qrupları göstərilir. Erməni jurnalistlərin verdiyi məlumata görə 60 nəfərədək adam əsir götürülüb. Digər mənbələr yüzlərlə məhbus haqqında məlumat verir. Ermənistan Müdafiə Nazirliyi məhbusların dəqiq sayını açıqlamayıb. Ancaq Hadrut bölgəsindəki bəzi bölmələrlə əlaqələrin itirildiyi bildirilib. Şöbə hərbi personalın axtarışı üzərində işlərini davam etdirdiklərini deyib. Bu açıqlamaya cavab olaraq itkin düşən əsgərlərin yaxınları İrəvanda Müdafiə Nazirliyinin binasını mühasirəyə alıblar. Etirazlar Ermənistanın digər sahələrində də baş verib. Türkiyə Quru Qüvvələrinin xüsusi mina axtarma təmizləmə qrupunda 136 nəfər Azərbaycana gedərək vəzifələrinə başlayıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan mətbuatında Hadrutun iki kəndi ətrafında Azərbaycan ordusunun mühasirəsində düşən erməni hərbiçilərin açıqlamaları dərc edilib. Sputnik Armeniya mühasirədən çıxan 30 nəfərli dəstənin üzvlərindən birinin öz qardaşına danışdıqlarını dərc edib. Erməni hərbiçisi deyib ki, onlara həmin əraziyə müharibə bitəndən xeyli sonra göndəriblər. 20 gün əvvəl könüllərdən ibarət qrupu Xintaxır və Xıtsapir kəndləri istiqamətində yerləşdiriblər. Sırağa gün Azərbaycan silahlı qüvvələri hücuma keçib və bizimkilər mühasirəyə düşüb. Döyüşlərdə bir neçə nəfər yaralanıb. Bəzilərinin taleyi məlum deyil. Erməni əsgəri sağ qalmalarının əsas səbəbinin sadəcə Azərbaycan hərbiçilərinin onları öldürmək istəmədikləri olduğunu deyib. Azərbaycan əsgərlərinə biri yaxınlaşaraq dedi ki, sizi öldürmək istəmirik. O təklif etdi ki, ya döyüşü davam etdirək, ya da sizi aparıb Rusiya sülh məramlarına təhvil verək. Belə məlum olur ki, həmin ermənilər ikinci variantı seçiblər və canlarını qurtara biliblər. Həmin dəstədən olan digər hərbiçi isə deyib ki, sözü gedən kəndlər istiqamətində yerləşən digər erməni hərbiçilər çoxunun taleyi məlum deyil. Qeyd edək ki, erməni hərbiçisi əraziyə müharibə bitəndən xeyli sonra göndərilməsini etiraf etməsi, Ermənistanın atəşkəs razılaşması üzrə öhdəliyi pozmasını və təxribat törətdiyini təsdiqləyir. Sosial şəbəkələrdə yayılan fotolarda Xankəndində qondarma rejimin bayraqlarının indirildiyi əks olunub. Yeni Sabah az xəbər verir ki, məsələ ilə bağlı politoloq İlqar Vəlizadə bildirib ki, yaxın zamanlarda qondarma rejimə aid olan bütün atributları yığışdırılacaq. Noyabr ayının 10-da əldə olunmuş razılaşmada nə status, nə də qondarma rejim barədə bənd var. Belə olan halda o əski parçasının orada olması yol verilməz idi. Düşünürəm ki, tədricən qondarma rejimə məxsus bütün elementlər Xankəndi və digər yerlərdən yığışdırılacaq. Həmin əski parçasının oradan götürülməsi bu prosesin başlanmasından xəbər verir. Bundan sonra proseslərin hansı formada davam edəcəyini isə gələcək göstərəcək. Hələlik onu deyə bilərəm ki, artıq ərazilərimizdə qondarma rejiminin hansısa bir təsir gücü yoxdur. Qeyd edək ki, Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən separatçıların rəhbəri Aray Karatunyan, Müdafiə Naziri Cəlal Aratunyan və digərləri barədə müxtəlif maddələr üzrə ittiham elan edilib. Həmin şəxslər barədə beynəlxalq axtarış elan olunub. Yoruz-Qafan yolunun 21-ci kilometrliyindəki hissə Ermənistanın dövlət sərhədindən kənara çıxır. Sunik bölgəsindəki Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası prosesində müəyyən çətinliklər var. Yeni Sabah az xəbər verir ki, bu fikirləri Ermənistanın baş naziri Nikol Paşinyan Azatutyun radiosuna verdiyi müsahibəsində söyləyib. Baş nazir əlavə edib ki, Yoruz-Qafan yolunun 21-ci kilometrliyindəki hissə Ermənistan dövlət sərhədindən kənara çıxır. Ona görə də hökumətin vəzifəsi yolun bu hissəsinin normal işləməsini təmin etməkdir.
Rusiya sülh məramlarının rəhbəri Rüstəm Muradovun qondarma rejimin rəhbəri Araya Karutunyanla qucaqlaşan şəkli Azərbaycan cəmiyyətində birmənalı qarşılanmayıb. Bir çoxları Rüstəm Muradovu qondarma rejimi və Araya Karutunyanı dəstəkləməkdə günahlandırır. Yeni Sabah az xəbər verir ki, bununla bağlı danışan Müsavat Partiyasının başqanı Arif Hacılı bildirib ki, bugün sülh məramlı adı altında fəaliyyət göstərən Rusiya ordusu nəinki orada olan qondarma rejimi dəstək verir, həm də onun bir hissəsi kimi fəaliyyət göstərir. Rüstəm Muradov orada Azərbaycanlara və ermənilərə eyni münasibət bəsləyən, bir tərəf mövqe tutmalı olan Rusiya sülh məramlı qüvvələrinin rəhbəri kimi yox, sanki qondarma rejimi müdafiə naziri kimi özünü aparır. Bu çox ciddi məsələdir. Azərbaycan hakimiyyəti bu məsələni diqqət mərkəzində saxlamalıdır. Çünki Rusiya ATƏT-in Minsk qrupunun həmsədri kimi bir tərəf olmağa borcludur. Digər tərəfdən də Rusiya sülh məramları Azərbaycan ərazisində yerləşir. Bu baxımdan sülh məramlar orada olan qondarma rejimi dəstəkləməli deyil. Azərbaycanın qanunlarının həmin ərazidə işləməsinə nail olmalı, Azərbaycanların vermələrin təhlükəsizliyinə təminat vermə missiyalarını icra etməlidir. Ona görə də digər məsələlərə qarışmaq və orada olan separatçılara dəstək vermək kimi qanunsuz hərəkətlər pislənməli və bunun qarşısının alınması üçün təcili tədbirlər görülməlidir. Moskvada yaşayan tanınmış Azərbaycanlı ekstrasens Rəddin Rızayev 2021-ci ilə bağlı proqnozlarını açıqlayıb. Yeni Sabah az xəbər verir ki, 2021-ci ilə bağlı düşüncələrini fan üzvləri ilə görüşdə bölüşən Rəddin Rızayev bildirib ki, növbəti ildə bizi çox bəlalar gözləyir. Rızayev iddia edir ki, qarşıdan gələn il qara 2020-dən yaxşı olmayacaq və müharibə ili olacaq. Qarabağ separatçılarının lideri Araya Karutunyan Dağlıq Qarabağdakı müharibəni daha tez və daha az itki ilə dayandırıla biləcəyini açıqlayıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Novosti Armeniya agentliyi Karutunyan açıqlaması stat gətirərək məlumat verir. Separatçı başının sözlərinə görə bu 44 günlük müharibədə ictimai qınaq yaradan 3 məsələ var. Əvvəla müharibəni bu şərtlərdə 9 noyabrda bitirmək doğru idi mi? Bir neçə dəfə bu suala vicdanla cavab verdim ki, o zaman alternativ böyük insan və ərazi itkiləri var idi. Karutunyan deyib. Artunyanın sözlərinə görə ikinci sual müharibəni nisbətən daha yaxşı şərtlərlə və daha az itkilərlə erkən bitirməyə mümkün olub olmaması, üçüncü sual Ermənistan silahlı qüvvələrini əvvəlcədən müharibəyə daha yaxşı hazırlaşmaq mümkün deyildimi? Son iki sualın cavabları müsbətdir, amma detallarını növbəti dəfə təqdim edəcəm. Artunyan bildirib. Artunyan istifaya hazır olduğunu da açıqlayıb. Ancaq prezident və parlament seçkilərinin çətinlikləri nöqtəsindən gəlmək üçün şərt irəli sürdü. Eyni zamanda Artunyan Azad Vətən Partiyasının sədri vəzifəsindən imtina etdiyini əlavə edib.